Berde Regional Medeniyet İdaresi, Berde Şehir, Şehit Ferahim Quliyev adına İkin Ömrəli Uşaq Musiqi Məktəbinin fortepiano müəlliməsi Ağayeva Ramiya. Bugünkü video çarxımız Ramiz Quliyev haqqındadır. Ramiz Quliyev 1947-ci ildə aprelin 30-unda Ağdamda qulluqçu ailəsində anadan olub. 1954-cü ildə Ağdam şəhərində 7 illik musiqi məktəbinə 1960-cı ildə Üzeyir Hacıbəyov adına Ağdam Orta İxtisas Musiqi Məktəbinə daxil olub. 1964-1969-cu illərdə Üzeyir Hacıbəyov adına Azərbaycan Dövlət Konservatoriyasında tar və dirijorlu ixtisası üzrə təhsil alıb. Ağdam Musiqi Məktəbi illərində Şur Xalq Çalğı Alətləri Ansamblının tərkibində bir çox müsabiqələrə və festivallarda iştirak etmişdir. 1957-ci ildə Respublika Musiqi Kollektivləri arasında Bakıda keçirilən festivalda birinci yer qazanmışdır. 1974-1992-ci illər ərzində Üzeyir Hacıbəyov adına konservatoriyasında Xalq Çalğı Alətləri Kafedrasının tar ixtisası üzrə müəllim, baş müəllim, dosent, professor kimi pedagoji fəaliyyət göstərib. 1992-2002-ci illərdə həmin kafedraya rəhbərlik edib. 1988-ci ildə UNESCO xətti ilə ABŞ-da keçirilən Beynəlxalq Folklor Festivalındakı uğurlu çıxışından sonra yüksək ifaçılıq məharətinə görə komitə rəhbərliyinin xüsusi diplomuna layiq görülmüşdür.